Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı hüquqşünas Xalit Bağırovdur. Xalit bəy, xoş gəlmişsiniz studiyamıza. Üzr istəyirəm. Xalit bəylə biz bu günlərin son günlərin ən çox diqqət mərkəzində olan və ən çox müzakirə mövzusuna çevrilən cərimələrin qaldırılması barəsində danışacağıq. Xalit bəy, zərurət var idimi bu cərimələrin qaldırılmasına? Zərurət məsələsinə gəldikdə sual həddən artıq belə deyək ümumi oldu. Çünki bir çox hallarda fərqli-fərqli addımlar atılıb. İnzibati xəta ilə, xətalar məcəlləsinin islahatı ilə bağlı. Qeyd edim ki, ilin əvvəlindən bu yana 16 normativ 16 qanunla 20-dən artıq dəyişiklik edilib İnzibati xətalar məcəlləsinə. Bu dəyişikliklərin bir neçə istiqamətli dəyişikliklərdir. Əksəridir, belə deyək ki, ən azı yarısı bunların bir prosedur xarakteri dəyişikliklərdir. Detalları dəqiqləşdirilir, söz birləşmələri, cümlələr və başqa qanunvericidə edilən dəyişikliklərlə bağlı İnzibati Xətalar Məcəlləsində edilən dəyişikliklərdir. Amma bir neçə halda isə İnzibati Xətalar Məcəlləsində, məsələn, yeni tərkiblər gətirilib. Bu da normal haldır. Belə islahatların aparılması bugünkü günümüzdə çox zəruridir. Yeri gəlmişik, 20-ci əsrdə yaşayırıq. Yeni münasibətlər meydana gəlir. Hansılar ki, İnzibati Xətalar Məcəlləsindən nizamlanmayıb heç vaxt. İndi zərurət yaranır ki, onları nizamlamaq. Məsələn, geni dəyişdirilmiş məhsullarla bağlı qaydalar meydana gəlir. O qaydaların pozulmasına görə cərimələr peydə olur. Və bu normaldır. Əvvəllər o yox idi bunlar və indi hal-hazırda bunlar yaranır. Və yaxud da ki, idman xuliqanlığı ilə bağlı cinayətlər. Bunlar normal hallarda belə istiadlar da apalır. Geri gəlmişkən, bu il ərzində 5 yeni tərkib belə yaranıb İnzibati Xətalar Məcəlləsində. Daha bir tərkib də ondan ibarətdir ki, ümumiyyətlə, əməl inzibati xəta olmaqdan çıxarılıb, İnzibati Xətalar Məcəlləsindən çıxarılıb, daha sonra həmən əməl cinayət məcəlləsinə keçirilərək cinayət əməli sayılmağa başlayıb. Eyni zamanda hakimiyyət, siyasi hakimiyyətin belə deyək, iradəsi ilə qanunvericiliyə, zaten siyasi hakimiyyətin iradəsindən başqa iradədən danışmaq mümkün deyil. Çünki Milli Məclis başdan ayağa onların iradəsidir. Onların həm də qanunverici təşəbbüsü birbaşa prezidentin özünə, prezident aparatından gələn aktlara bağlı olduğu üçün bu, təbii ki, siyasi hakimiyyətin iradəsi sayılmalıdır. Bir çox normalarda cəzaların ağırlaşdırılması baş verib. Amma son zamanlar ciddi şəkildə artıq bir neçəsi qəbul olub, ardıcıl xarakter, tendensiya xarakteri ilə bütün az qala bizim xatırlamadığımız uzun müddətlər belə inzibati xətaların cəzaları artırılır. Ən yadda qalanı qeyd edim ki, bu sərbəst toplaşma qazandığı ilə bağlı cəzaların artırılmasıdır. Cəzalarının artırılmasıdır. Xeyir gəlmişkən, orada islah işlərində də yeni cəzalar da gətirilir. Təkcə cərimələr artırılmır, həm də başqa alternativ cəzalarda nəzərə tutulduğuna görə cəza ümumi addan istifadə edirəm mən. Bu qaydalarda bu xəta ilə bağlı cəzaların artırılması bu ölkədə artıq bir ənənə alınıb. Az qala ildə 2 dəfə həmin normalara dəyişiklik edilir. Biz xatırlayıq ki, həmin cəzaların 100 manat, 150 manat həndəvərində olduğu dönəmdən, hətta ondan da biraz öncə səhv eləmirəmsə, bir 15-20 manat, 30 manat olduğu bir dönəmdən bugün artıq hüquqi şəxslərlə, yəni ən ağır ağır kateqoriyalı subyektlərlə bağlı. Çünki 3 kateqoriya üzrə bu cərimə tətbiq oluna bilər. Adi fiziki şəxslərə, vəzifəli şəxslərə və sonətdə hüquqi şəxslərə. Bunların hər birinin cəzası ayrıdır. Ən ağır cəzalar hüquqi şəxslər üçün nəzərə tutulub. Onlara görə ən maksimal həddə cəza 60 min manata qədər cərimə nəzərdə tutulur. 10-15 manatdan 60 min manata qədər. Bu fantastik qədər bir böyümüş və təkcə bir xətanın özünə görə fantastik yox. Bütün inzibati xəta hüququna görə fantastik olan bir rəqəmə səviyyəsində gəlir. Niyə belə eləyirlər ki? Yəni, nədən ehtiyatlanırlar ki? Təbii ki, o mövzuya biz qayıdarıq. Çünki
ümumiyyətlə bir prinsipi olmalıdır, ondan danışmalı, bu islahat necə aparılmalı idi? Ümumiyyətlə necə aparılır qanunvericinin islahatı? Nədən yaranır bu islahat zəruriyyəti, ağırlaşdırmanın konkret zəruriyyəti nədən yaranır? Bu barədə geniş danışmaq lazımdır. Mən istəməzdim ki, burada keçid edeyim. Və bir də qeyd edeyim ki, hal-hazırda elə bir normalarda dəyişiklik hazırlanır ki, o normaların biz ümumiyyətlə adlarını, bəlkə də biz hüquqşünaslar hələ eşitməmişdik. Bu vəkil adından istifadə etmə, jurnalistlərin adından istifadə etmə, mənzillərdə səs-küy salınması və ilaxır. Ola bilsin ki, bu məsələlər olub, yəni inzibati xətalar məcəlləsində nəzərdə tutulub, sadəcə gəlb vəkilə çatmayıb. Təsəvvür edin ki, vəkil adından istifadə etmə norması məcəlləyə, səhv eləmirəmsə, 2005-ci ildə daxil edilib. Ya da 2006-2006-cı illəri daxildir. Yəni, o dövrdən bu yana bir 10 il ömrü olan bir normadır. Belə bir norma. Xalit bəy, belə başa düşdüm ki, bu normaları siz bir mənalı qəbul etmirsiniz. Həm deyirsiniz ki, elə qaydalar var ki, bunlar gəlməlidir, bu zərurətdən doğru. Amma elə qaydalar var ki, bizim xəbərimiz yox idi, bunların yaranmasına, yenidən artırılmasına nə ehtiyac vardı ki? Düzgün mü anlayıram sizi? Təbii ki, bilirsiniz, əsasən o məsələ belə münasibət bildirir ki, cəza siyasəti, ümumiyyətlə, qanunvericilik islahatı öz-özünün ictimai əsasları var. Hansı hallarda islahat aparılır? Təbii ki, cəmiyyət statik bir quruluş deyil. Zamana görə cəmiyyət dəyişir. Cəmiyyətdə bəzi məsələlər aktuallaşmağa başlayır. Bəzi məsələlər, belə deyək ki, aktuallığını itirməyə başlayır. Bəzi əməllərə görə əməllərin ictimai təhlükəlik dərəcəsi artır. Bəzi əməllərin ictimai təhlükəlik dərəcəsi azalır. Və belə hallardan irəli gələrək islahat aparılır. Və yaxud mən qeyd elədim ki, məsələn, yeni münasibətlər yaranır cəmiyyətdə. Və bu münasibətlərə uyğun olaraq müəyyən qanunlar dəyişdirilməlidir. Müəyyən islahatlar aparılmalıdır. Bu normaldır. Yeni münasibətlər əmələ gəlməlidir. Olmayan, məsələn, əvvəllər bizdə genetikası dəyişdirilmiş məhsullarla bağlı heç bir münasibət, qanun yox idi. Genetik kodları dəyişdirilmiş, modifikasiya olmuş. Modifikasiya olmuş məhsullarla bağlı heç bir norma yox idi. Artıq müəyyən normalar əmələ gəlir, qaydalar əmələ gəlir. O qaydaları pozanlara görə də məhsuliyyət əmələ gəlməlidir. Bu, inzibati xətalara belə məhsuliyyətin salınması normal haldır. Bu islahat ictimai zəruriyyətdən doğan islahat. Yeniliklərdən doğan islahat. Təbii ki. Və bir də cəza deyiləndə biz nə başa düşməliyik? Cəza əmələ verilən proporsional qiymətdir. Cəzanın bir neçə təyinatı var. Ümumiyyətlə, bir neçə funksiyası var cəzanın. Cəza nədir? Cəza ilk əvvəl qisasdır. Dövlət törətdiyin əmələ görə səndən qisas alır. İki, cəza onun üçün nəzərə tutulur ki, o əməllə mübarizə aparılsın. Və üç, əməli törədəni tərbiyə etməyə funksiyası bu daşıyır. Yəni, cəzaları təyin edərkən də bu funksiyaların yerinə yetirilməsi imkanlarından ilə gəlməlisən. Məsələn, elə əməl var ki, məsələn, belə deyək ki, vəkillik adından istifadə etmə. Deyirik ki, 10 ildə bunun yaşı var bu məcəllərinin. Gəlin bir statistik sorğu aparaq. Neçə adam bu əmələ görə məhsudə cəlb edilib? İndiyə kimi? Bəlkə heç bir adam da belə məhsuliyyətə cəlb edilməyib. Bax, elə bəlkə də bu məhsuliyyətdə cəlb olmama, yəni cəzasızlığın nəticəsidir ki, artıq hökumət bugünlərin belə bir islahat aparır. Yox, əslində gəl belə deyək. Çünki ekspertlər tənqid edirlər. Yox, məsələ siz nədən gedir söhbət? Məsələ ondan gedir ki, cəza tətbiq olunmursa, deməli, aktual deyil əməl. Xəta aktual deyil. Yəni, mən razılaşardım ki, xəta törədilir, məhsudə cəlb olunur, amma xətanın qarşısını ala bilmir. Xəta gündən-gündən artılır. Deyirəm ki, dövlət bu sahədə ən aktual münasibətini yol hərəkəti qaydalarının pozulması ilə bağlı göstərdi. Bilirsiniz ki, bir ara və hal-hazırda da bu kifayət qədər aktual qalır, yol qəzaları kifayət qədər çoxalırdı. Və bununla mübarizə aparmanın doğrudan da yollarından biri nə idi? Cəzaları artırmaq. İnsanları daha diqqətli olmaq, daha məsuliyyətli olmağa cəlb eləmək. Bu normal, çünki niyə? İnzibati xəta faktı çoxalır, aktuallaşır inzibati xəta. Bununla mübarizə aparmaq lazımdır. Və bir də o inzibati xətaya cəlb olunanlar yoxdur, amma biz cəzanı artırırıq. Niyə və kim üçün? Ya da ki, nə qədər, haçan işitmişsiniz indiyə kimi, hansısa qorşularınızda bir səsgəyə görə mənsudə cəlb olunan olsun? Yəni, həqiqətən onlar mənsudə cəlb olunsaydılar,
indiyə qədər. Və bundan nəticə çıxarılmasaydı, doğrudan da ölkədə... Bəlkə şikayət eləyən olmayıb. Şikayət eləyən yoxdur, deməli problem yoxdur. Ümumiyyətlə, bunu belə yanaşmaq lazımdır. Bəlkə şikayət eləyən olub. Həmin məsələlər gedib polis bölməsində ilişib qalır. Onda, gəlin belə deyək. Oradan o tərəfə keçməyib yəni. Onda problem məsuliyyətin cəzanın həddində deyil. Problem prosedurlardadır. Hı-hı. Niyə o cəzalar tətbiq olunmayıb? Və gəlin onun aşağı olan, indiyə qədər olan ki, cəzanı tətbiq eləyəydik. Görərdik ki, bu effekt vermir. Onda cəzaları artırardı. Bəs onda bu cərimələrin tətbiq olunması nəyə hesablanır? Bu baxımdan mən geri gəlmişkən deyim ki, hakimiyyətin ümumiyyətlə cəza siyasəti bəzi yerlərdə anlaşılan olsa da, bayaq dedim, yol qəzaları ilə bağlı, yol hərəkəti qaydaları ilə bağlı, anlaşılan olsa da bəzi hallarda ümumiyyətlə anlaşılmazlıqdır. Ümumiyyətlə, belə deyək, böyük bir xaos var cəzalarda. Yeri gəlmişkən, mən yenə deyirəm, cəzaların, hər bir cəzanın ağırlığı, məsələn, elə bir cəza var ki, cinayət, inzibati xətlər məcəlisində elə cəza var ki, ona görə 30 maaş cərimə nəzərdə tutulub. Hı-hı. Belə deyilmi? Amma elə cərimə var ki, 60.000 maaş indi nəzərdə tutulacaqlar, 10.000 manat var, 11.000 manat var. İndi 60 manatlıq inzibati xəta ilə 10.000 manatlıq inzibati xətanın arasında fərq nədir? Onların təhlükəlilik dərəcəsi. Belə deyilmi? Və yaxud da ki, bütün dünyada zaten belə bölgə çox artıq itirir əhəmiyyətini, düzdür, bəzi ölkədə qalıb. Cinayət və inzibati xəta bir, belə deyək, böyük hüquq pozuntusundan kiçik hüquq pozuntusudur. Yəni, bir çox ölkələrdə bu belə fərqləndirilmir, amma bəzi ölkələr fərqləndirirlər. Kiçik cinayətlər adlandırırlar, böyük cinayətlər adlandırırlar. Bizdə də inzibati xəta və cinayət var. Əgər bir əməl cinayət sayılırsa, deməli, o daha çox ictimai təhlükəlilidir. Belə deyilmi? Və bir əməl inzibati xətadırsa, deməli, daha az ictimai təhlükəlidir. Belə deyilmi? Cinayət hər halda onun yaratdığı məsuliyyət də daha ağır olmalıdır. Çünki adam cinayət törədilib. Mən sizə bir misal gətirə bilərəm, çox da dərinə getmədən. Məsələn, elə bayaq adını çəkdiyimiz sərbəst toplaşma qazadığının pozulması ilə bağlı, sərbəst toplaşma qaydalarının pozulması ilə bağlı məsuliyyət. Həmin məcəlləyə görə 15.000-dən 60.000-ə qədər cərimə nəzərə tutulur da hüquqi şəxslər üçün. Bu inzibati xətaya görə 15.000-dən 60.000 manata qədər cərimə və mən sizə alternativ olaraq cinayət məcəlləsinin 177-ci maddəsini uğurluq cinayətinə diqqət çatdırım. Uğurluq cinayətinə görə isə bizim cinayət məcəlləsində 5.000 manata qədər cərimə nəzərə tutulur. İndi mən sual yaranır bir hüquqşünas kimi. Uğurluq cinayəti ictimai təhlükəlidir ya da sərbəst toplaşma qaydalarının pozulması xətası. Amma bəlkə hökumət bunu nardaran kimi hadisələrə hesablayır. Üzr istəyirəm, əgər cinayətin cəzası inzibati xətanın cəzasından ağır olmamalıdır. Ağır olmalıdır. Çünki cinayət istənilən halda, əgər bir əməl cinayət sayılıbsa, bu daha ictimai təhlükəli əməldir. Yəni, bu xaosdur. Bax, mən başqa bir müqayisə... Hansısa bir silahlı qarşıdurmaya gətirib çıxarma, oğurlu, yəni bunları müqayisə etdikdə, hansı daha ağır cinayət? Üzr istəyirəm, əgər silahlı qarşıdurmadan söhbət gedirsə, bu artıq cinayət, inzibati xətə deyil. Bu inzibati xətə deyil, cinayətdir. Məsələ orasına gedir ki, bir əməlin adı inzibati yəni, xəta... Mən onu deməyə çalışıram ki, bu sərbəst toplaşma azadlığı haqqında edilən dəyişikliklər, yəni cərimələrin artırılması, sizin fikrinizdə bilmək istəyirdim. Nardarana görə hesablamayıb ki, nardaran kimi hadisələr baş verməsin deyə. Sərbəst toplaşma azadlığı ilə bağlı hakimiyyətin yanaşması, yəni o inzibati xətanın, inzibati xətalar məcəlləsində bu qədər fantastik həcmdə cərimələrin şişməsinin yeganə səbəbi var. Hakimiyyətin yeganə qorxusu adamların sərbəst toplaşmağındandır. Adamların hakimiyyətə etiraz etməsindəndir. Bunu bilsən, burada başqa bir şeydən danışmaq lazımdır. Sadəcə qorxurlar. Niyə indiyə qədər sərbəst toplaşmaq azadlığına məhdudiyyət gətirirlər? Niyə indiyə qədər qarşısını alırlar? Həmin adamlar, belə deyək, hakimiyyətin öz vətəndaşları deyilmi? Bu hökumətin öz vətəndaşları deyilmi? Niyə qorxurlar? Niyə ehtiyat edirlər öz vətəndaşlarına? Üzr istəyirəm, vətəndaş qarşısında öhdəlikləri var ona görə. Öhdəliklərini yerinə yetirə bilmirlər? Təbii ki. Vətəndaş ki, dövlət hökumətin, hakimiyyətin, əgər sən öz legitimliyini xalqdan almamısansa və xalqdan etimadın yoxdursa, təbii ki, sən qorxmalısan xalqdan. Xalif bəy, sözsüz ki, dediklərinizdə həqiqət var. Ancaq çıxaq bu dəqiqə, biz bir sorğu keçirək. Görək bu ölkədə hakimiyyətdən nə qədər insanlar razıdır, öhdəliklərini yerinə yetirmədiyinə görə. Nə qədər insan razıdır? Siz sorğudan nə nəticə alacaqsınız ki, alacağınızı düşünürsünüz? Sübut da olacaq ki, amma hakimiyyəti sevdiyini deyəcək. Bəli. Çox təbii ki. Və mən də o rəyin... Əksəriyyət, hamı deyəmək, əksəriyyət. Təbii ki, mən də o rəyin effektiv saymayacağım. Çünki
hansı şəraitdə adamlar o mövqeyi ifadə elədiklərini çox gözəl bilirlər. Gəlin ki, də bugün Koreyada seçki keçirək, demokratik seçki, 99%, elə indiki rəhbərləri seçəcəklər. Çünki niyə? Koreyanın Azərbaycana eynidir müqayirə? Azərbaycan da azad olmayan ölkədir. Ola bilsin ki, hələ Koreya deyilik. Beynəlxalq təşkilatların hesabatlarına əsasən siz bunu deyirsiniz. Təbii ki. Amma ancaq... Təbii ki, yəni Azərbaycan insanı... Azərbaycan hakimiyyətdə onların hesabatlarını qərəzli adlandırır. Qərəzli adlandıra bilər, amma gəlin belə deyək, bu hakimiyyət artıq özü itiraf elədi ki, vətəndaş cəmiyyətini təqib etməsinin yeganə səbəbi Ukraynada baş vermiş hadisələrdir. Vəssalam. Adamların öz dilindən itirafını qoyub, mən niyə beynəlxalq təşkilatların hesabatlarına inanmalıyam? Adamlar özü konkret hesab elan elədilər ki, bildirdilər ki, biz təbii ki, Ukrayna hadisələrindən sonra vətəndaş cəmiyyətini qısıtlamalıydıq. Vəssalam. Siz dediniz ki, həmin vətəndaşların, sorğuda iştirak edən vətəndaşların hansı şəraitdə o sorğuda cavab verdiklərini bilirsiniz. Deməli, hakimiyyət də bunu çox gözəl bilir. Deməli, hakimiyyət də onlardan ehtiyatlanmır. Gəlin belə bir şey deyək. Bir çox avtoritar sistemlər var ki, bir çox avtoritar sistemlərdə olan hakimiyyətlər seçilmiş avtoritar hakimiyyətlərdir. Var belələr. Məsələn, belə deyək, uzağa getməyək. Çavez uzun müddətlər. Erdoğan. Adam seçilir, sevir və amma avtoritar hakimiyyət sistemidir. Və yaxud da Putinin qurduğu və yaxud da elə uzağa getməyək. Avropa Birliyinin dövləti olan Orbanın, Macaristanı. Orban seçilmiş diktator sayılır. Yəni, bu normal bir şeydir. Yəni, amma Azərbaycan avtoritar sistemini biz mövzumuzdan çıxırıq ki, amma onu da qeyd edək. Azərbaycan avtoritar sistemini heç vaxt seçilmiş sistem saymaq olmaz. Çünki avtoritar bu sistem, bu hakimiyyət özü də bilir ki, xalqdan heç vaxt o legitim haqqı ala bilməz. Əmin deyil. Əgər əmin olsaydı, onlar da Erdoğan kimi, Putin kimi rahat seçki keçirə bilərdilər. Bugünə qədər keçirilən seçkilərin və eyni zamanda edilən sorğuların nəticələrinə görə İlham Əliyev birincidir. Birincidir, amma o seçkilər də hansı şəkildə keçirdiklərini çox yaxşı bilirik və ən azından da 3 gün bundan sonra Azərbaycana keçirilən seçkilərlə bağlı daha 14 qərar gələcək. Bəli, Avropa Məhkəməsində də həmin qərarlar və... Və orada hansı pozuntular və hansı şəkildə keçirilməsi və hansı hesabatların verilməsi həm beynəlxalq, həm daxili müşahidəsi tərəfindən hər kisə bəllidir. Xalif bəy, siyasiləşdirdik mövzunu, amma mən istəyirəm təzirəm. Yəni gəlmişkən, onu da deyim ki, seçki pozuntularına görə də cərimələr artırılır. Bəli. Və ən faciəvisi odur ki, indiyə qədər heç kəs, məsələn, təşviqat aparmağa, mani olmağa görə məhsuddə cəlb olunmayıb. Amma artırılıb. Amma indi bu səhər artırılır cəzalar. Deməli, yaxşı şeylərdir görmək lazımdır, Xalif bəy. Təbii O artırmanın mənası nəyə xidmət edir? Əgər sənin o artırılmamışdan öncəki tənbihin tətbiq olunmayıbsa heç kəsə və heç kəs ondan dərs almayıbsa, tərbiyə olunmayıbsa, tərbiyə də olunmayacaq, çünki tətbiq olunmur. Və onu artırmağın mənasındadır. Sadəcə həmən subyektlər bilirlər ki, zaten o xəta mənə görə deyil, qaldı onun cəzası. O xəta mənə tətbiq olunmayacaq. Və səlam. Yəni, ilk əvvəl, yenə qeyd edirəm, Tətbiq istifadə olunmamış normalın cəzasının dəyişdirilməsi heç bir hüquqi anlama sığmır. Yəni, ilk əvvə norma işləməlidir və sən onun necə işlədiyini görməlisən və sonra onunla bağlı hər hansı bir dəyişiklik və istilahat aparmalısan. Xalit bəy, cərimələrlə bağlı ən çox müzakirə olunan sosial şəbəkələrdə o. Sizin dediyiniz qonşunun səsküy salmasına görə cərimələrin artırılmasıdır, metroda səsküy salmaya görə cərimənin artırılmasıdır. Fahişəliyə görə nədənsə insanların marağını bu daha çox cəlb edir, cərimələrin artırılmasıdır və eyni zamanda məktəblərdə uşaqların 7 gün dərs bıraxmasına görə artırılan, bunlar daha çox müzakirə olunur. Bunlara da mı zərurət yox idimi? Bunların heç birindən mi zərurət yox idimi bu artırmalarla bağlı? Məsələn, gəlin məktəblərdə 7 gün müddətində dərs bıraxmış uşaqların valideynlərin cəzalandırılması normasına diqqət yetirək. Açıqı, mənə hələ bu normanın mahiyyəti aydın deyil. Əvvəla təhsil almaq hüquqdur. Bəli. Təhsil almaq hüquqdur. Düzdür. İcbari təhsil deyilən bir şey də var. Amma bu dövlətin vəzifəsidir ki, bu təhsili versin. Onun üçün məcburdur, amma uşağın
məktəbə getmədiyinə görə. Məsələn, uşaq məktəbə getmir, valideyn bundan xəbəri yoxdur. Və valideyni cərimə edirik biz buna görə. Elə deyilmi? Ümumiyyətlə, bu normalar işləməyib heç vaxt. Biz, amma bilirsiniz, belə bir fakt var. Normalar işləməyəndə biz onun hansı effekt verdiyini görməmişik. Biz effektini görməliyik bunun. Ondan sonra biz qərar verə bilərik. Bu nə üçün? Bax, gəlin, nəyin qarşısını almaq üçündür bu? Bu, biz bilirik ki, son siniflərdə uşaqlar bəli, məktəbə getmirlər. Bəli, repetitorlara, daha çox sinif verirlər, məktəb dərslərini buraxırlar. Onda belə çıxır ki, məktəb bu repetitorlarla... Hətta bəzən direktorla qeyri-rəsmi bir anlaşmalar da olur, falan filan. Aydındır. Belə çıxır ki, bu repetitorlarla mübarizə çərçivəsində həyata keçirilməli olan bir islahat, elə deyilmi? Yox, mənə elə gəlir ki, bu daha çox, bilmirəm, sizin fikriniz də maraqlı olacaq, direktorla olan qeyri-rəsmi anlaşmaları rəsmiləşdirmək. 100 manat cərimə vermək bir həftəyə və... Yəni, həmin hansısa bir anlaşmanı direktorla etmə, birbaşa apar cəriməni dövlət ödə. Bəs onda bu daima cərimə ödədi, tələbə məktəbə, şagird məktəbə getmədiyinin axırına qədər sonra rəsmiləşdi ki, bu məktəbə gəlməyib, bəs bunun qiymətləri necə olacaq? Maraqlı məsələdir. Yəni, suallar burdadır. Yəni, mən deyirəm, heç vaxt işləməmiş normadır. Və biz də islahat aparırıq. Başa düşürsünüz, olmayan bir şeyin üzərində islahat aparırıq. Və bilmirik nəticələri nədir. Bunun, mən yenə deyirəm, əgər bu ağıllı bir addım o olardı ki, hakimiyyət deyərdi ki, mən dövlət məktəblərinin, ümumi təhsil məktəblərinin səviyyəsini artırıram, marağı artırıram, repetitorla kənar o qeyri-rəsmi repetitor tədrisi ilə mübarizə aparıram, bu normal ictimai zəruriyyətdən əsaslandırmış bir ictimai zəruriyyət olardı. Lakin, əgər belə bir islahat aparmaq fikrin varsa, sən bunu kompleks şəkildə aparmalısan. Təkcə burada cərimələr artırmaq yox. Ümumi təhsil məktəbinin səviyyəsini qaldırmağı, repetitorlarla bağlı cərimələrin təyin edilməsi. Niyə? Onda həmin təlimi keçən müəllimlərə cərimə təyin olunmur. Niyə onları vergidən yayınmasına imkan yaradılır? Təsəvvür etsin, bu kompleks mübarizə olmalıdır. İslahat belə aparılmır. Mən buradan bir gül qopartdım, oradan bir gül dərdim, buradan bir gül dərdimdən olmur. Yəni, ictimai zəruriyyət əgər odursa, onda bunun başqa cür aparırlar islahatını. Tək, hə, cərimə də olmalıdır, məktəbə gəlməyən uşağa görə cərimə də olmalıdır, repetitora da belə dərsi təlimə görə cərimə olmalıdır, imtəhsil məktəbində çatışmazlıqlar aradan qaldırılmalıdır, başqa, belə deyək, şirinlikləşdirici addımlar, tədbirlər də olmalıdır ki, uşaqlar daha çox məktəbə meylləsin, müəllimlərin səviyyəsi artırılsın, ümumi təhsil məktəbinə tədrisə görə müəyyən digər üstünlüklər də qaza gətirilməlidir. Bu, geniş, qlobal kompleks aparılmalı bir islahatdır. Götürüb ayrıcə bir 7 günlük məktəbin tədrisini artırmaq üçün deyil. Hə, bir də deyirsə ki, bu cərimədir, heç vaxt bu onun qarşısını almayacaq. Yəni, rüşvətin rəsmiləşdirilməsi qarşısını almayacaq. Çünki amma cərimə rahat... də həm də bir növ cəzadır. Da. Çünki bundan əvvəl də ekspertlər bir şey haqqında, ümumiyyətlə, bir, hansısa bir mövzudan tutalım ki, həkim məsuliyyətindən danışanda o deyirdilər ki, cəzasızlıq hökmü sürür. Vəkillərlə bağlı dediniz ki, bu vaxta qədər olmayıb, misal üçün. Amma jurnalistlərlə bağlı çox olub, cəzasızlıq mühiti vardı. Bu tənqid olunurdu. Cəzasızlıq mühitinin olması tənqid olunurdu. İndi hökumət addım atır, bir cəza mühiti yaradır ki, bəlkə insanlar özlərini yığışdıralar, normal apararlar özlərini və yaxud da ki, bilərlər ki, olmaz bunları etmək. Bunda pis nə var axı? Yəni? Aha, əla. Məsələ orada cəzaların yüngül olmasından getmirdi, cəzasızlıqdan getirdi. Bu, cəzaların tətbiqatı problemindən getirdi. Yəni, cəzalar var idi, tətbiq olunmurdu. Zatən pozuntu törədənlər məsuliyyətdən kənarda qalırdılar. İndi biz cəzaları artırırıq. O, zatən olan cəzalar tətbiq olunmurdu. Biz cəzaları artırmaqla axı bu tamam əlaqəsi olmayan bir yanaşmadır. Təbii ki, əgər mənə edirəm, cəzaların artırılmasının yagana bir zəruriyyəti var. Həmin ictimai xəta, izbati xəta aktuallaşır, hüquq pozuntusu aktuallaşır, həmin hüquq pozuntusuna tətbiq olunan cərimələr effekt vermir, onu da ağırlaşdırırsan. Effekt verməyən də sən tətbiq eləmirsənsə, bu tamam başqa məsələ, söhbət cəzasızlıqdan gedəndə. Kim tətbiq eləmir? Həmin tətbiq etməli səlahiyyətli orqanlar. Yəni, İzbati məsuliyyətə cəlb olunmayan orqanlar. Çox üzr istəyirəm. Yəni ki, yəni gedib harada ilişib qalır Xalid bəy? Prosedural məsələlərdə.
dövlət orqanlarında, həmin xətaları tətbiq etməli olan dövlət orqanlarında. Yəni, dediyinizdən belə çıxır ki, bundan sonra da tətbiqat olmasa, gedib qonşudan verdiyin hər hansı bir şikayət 400 manat. Cəriməsi. Yəni, gələcək şey polis bölməsində bunu özləri nə cür yəni, həll edəcəklər? Yəni, 400 manat yenə yəni, ödəməyəcək. İş qaydası yenə həmən ki qalacaq. Çünki problem nədə idi? Problem tətbiq edən orqandaydı, belə deyilmi? Burada məsuliyyətə kim cəlb olunur? Burada məsuliyyətə cəlb olunur. Ağır, kim üçün hüquqi ağır nəticələr yaranır? Kim bunu əməli törədir, belə deyilmi? Onun üçün. Amma problem haradaydı siz deyən faktda? Tətbiq edən orqanda. Cəzasızlıq mühitini yaradan tətbiq edən orqanda. Çünki tətbiq eləmir. Və bugün o cəzalandırılmalı olmalı əvəzinə yenə bu bir adam, yəni belə deyək, tətbiq etməyən orqanın qurbanı cəzalandırılır, ağırlaşdırılır və tətbiq etməyən orqan bayram eləyir. Əla, qabaq 100 manata görə sənə narahat edirdim, 1400 manata görə narahat edirəm sənə. Gətir. Deməli, rüşvətə yəni, yol açacaq. Təbii ki, geniş yol açacaq. Yəni, mən o ekspertlərin fikrinlə tam razıyam ki, bu şəkildə islahat aparılması, cəzaların ağırlaşdırılması yalnız və yalnız tətbiq, həmin deyək, orqan, inzibati xətlərini tətbiq edən orqanların belə deyək, korrupsiyon imkanlarını artıracaq. Amma sosial şəbəkələrdə bu cür də müzakirələr gedir ki, hökumət bu cərimələri ona görə artırır ki, bilmirəm nə dərəcədə bir qədər də gülməli çıxır bu, cərimələri ona görə artırır ki, büdcəni doldursun. Yəni, büdcəni bu yoldan doldurmaq niyyəti var. Yəni, büdcəyə qeyd çıxmayacaqsa, onda bu cərimələr niyə artırır? Üstürəm, ola bilsin ki, siyasi hakimiyyətin belə bir düşüncəsi var. Yəni, bizə çox deyəməliyik ki, siyasi hakimiyyət nəyi düşünürsə, hər şey düzgün düşünür. Zaten bu islahatın özünün o qədər düzgün olmayan tərəfi var ki, o cümlədən də hakimiyyətin gözləntisində yanlış ola bilər. Adamın gözləntisi odur ki, mən cərimələri artırmaqla büdcəni doldura bilərəm. Heç mənim ağlıma da gəlmir ki, bu cərimələrlə bir əməlli başlı bir büdcə doldurmaq olar. Çünki, məsələn, mən bilirəm ki, 2013-cü il, 2013, 2014, 2015 və orada 20 minə qədər məhkəmələr tərəfindən cərimə tətbiq olunur. Ancaq məhkəmələr tərəfindən. Digər orqanlar tərəfindən tətbiq edilən cərimələri hələ qoyuram qıraqa. Həmən cərimələrin orta hesabından 200 manatdan götürsək, 20 min bu məbləğ, belə ciddi də məbləğ eləmir. İlə heç 1 milyona gəlib çıxmır. Yəni, bu ancaq il ərzində Azərbaycan Respublikasında 20 min cərimə tətbiq oldu məhkəmələr tərəfindən. Bu, orta hesabla götürürəm. Ola bilsin ki, 500 manatda tətbiq edir, ola bilsin ki, 100 manatda. Amma bu rəqəm gəlib çıxmır. 1 milyona belə gəlib çıxmır. Amma bundan sonra bəlkə bir tətbiqat sizin dediyiniz kimi güclənəcək, bəlkə insanları cərimə ödəməyə məcbur edəcəklər, onları məcbur ödəyəcəklər bu cərimələri və kifayət qədər onda yəqin ki, 20 min olmayacaq, daha böyük rəqəmlər olacaq. Əslində, bu belə fikirlə, mövqe ilə islahat aparmaq, cəzaları ağırlaşdırmaq çox absurddur. Cəzaların ağırlaşdırmasının yeganə məqsədi inzibati xətaları son qoymaqdır. Yəni, belə çıxır ki, hakimiyyət bir əxlaqdan kənar bir məqsəd daşır ki, yox, daha çox xəta olsun, daha çox pul yığım. Yəni, bu absurd bir şeydir. Yəni, hakimiyyət bu niyyəti taşırsa. Amma tarixdə də belə bir şeylər var. Adətən ölkələr kasplamağa doğru gedəndə zaten neftin qiyməti düşüb və iqtisadçı ekspertlər deyirlər ki, 2016-cı ildə prezident İlham Əliyev də bunu etiraf etdi ki, 2016-cı il işte, uğurlu il olmayacaq iqtisadiyyat üçün. Artıq neftin qiyməti getdikcə aşağı düşür. Tarixdə də biz bunu görmüşük ki, adətən kasplamağa doğru gedəndə patişahlar və yaxud da ki, ölkə vergiləri başçıları, vergiləri, tövgiləri və yaxud da artırır. Cərimələr deyil də. Cərimə, və siz necədir? Cərimə, cərimələr gözləntisi ciddi deyil. Çünki cərimənin gözləntisi ilə irəli gəlib büdcəni artırmaq ciddi deyil. Çünki cərimə vətəndaşın törədə biləcəyi əməldən asılıdır. O əməli törətməsə, sən cərimələri ala bilməyəcəksən. Amma vergi isə konkret olaraq təşviqi olan bir şeydir. Sən müəyyən mövcud olan münasibətlərdən doğan bir öhdəlikdir. Sənin biznesin varsa, vergi ödəməlisən. Sənin əmlakın varsa, vergi ödəməlisən. Sənin hər hansı başqa bir imkanların varsa, oradan vergi ödəməlisən. Bu vergiləri artırmaq qəbul olunan bir şeydir. Amma ona güvənmək olar ki, o vergiləri artırmaqla büdcəni müəyyən qədər doldurmaq olar. Amma cərimələri artırmaqdan mümkün deyil ona güvənmək. Çünki bu sabah heç kəs əməl törətmədi. Nə oldu? Sən zoran, yeri gəlmişəm, bu bilirsiniz nə, bu bizim ölkədə bu ənənə yaranıb, çox yanlış bir ənənədir. Mən 15 ildə bunun üstündə danışıram.
bizim hüquq mühafizə orqanları hələ də planla işləyirlər. Planları var. Neçə dəfə dövlət yol polisi əməkdaşlarını görmüşük, saxlayırlar, soruşuruq, deyirlər ki, mənim 15 protokolum var, doldurmalıyam mən bunu. Yəni, artıq özünü adama plan qoyurlar ki, yoxa hökmən adamları cərimə eləməlisə. Yəni, adam pozmalıdır qaydanı. İndi görəsən, o cərimələr sənə qədər olur. Eyni bir şey planlar cinayətlərlə mübarizədə var. Narkotik planları, silah planları var. Vay, vay, vay. Təsəvvür edin ki, bu eybəcər bir yanaşmadır. Yəni, zorən biz vətəndaşdan cinayət gözləməliyik. Bunun vəzifəsi budur ki... Etdi ya etmədi? Etmədi, gözləməli. Çünki planı verməlidir adam. Bu yanaşma çox yanlış yanaşmadır. Əgər dövlət həqiqətində büdcəni bu yanaşma ilə doldurmağa çalışırsa, onda vay bu əhalinin halına. Deputat Milli Məclisin İqtisadi Siyasət və Sənayi və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib ki, bir çox sahələrdə cərimələrin artırılmasına ehtiyac var idi. Biz bununla bağlı qərarlar da dəyişiklik edirik. Elə sahələr var ki, orada cərimələri artırmaq zəruridir. Çünki insanlar cərimələrin həddindən çox aşağı olduğunu görüb, inzibati xətalara yol verirlər. Bu səbəbdən hansı sahədə xətalar varsa, orada da əsasən cərimələr artırılır. Bəzi cərimələr daha çox hüquqi şəxslərlə əlaqədar artırılıb, amma fiziki şəxslərlə əlaqədar birbaşa artırılan cərimələr aşağıdır. Vahid Əhmədov onu da əlavə edib ki, yeni cərimələr müraciətlər əsasında müəyyənləşdirilib, müraciətlər daha çox olanda cərimələr tətbiq olunur, qanunlar qəbul olunanda insanların həyat şəraitinə, onların sağlamlığına ziyan vura biləcək məsələlərə baxılır, səs-küylü məsələlər üzrə müraciətlər çox olanda bu cərimələr tətbiq olunur. Bu, dünya təcrübəsində də belədir, deyib Vahid Əhmədov. Çox düzgün buyurur. Amma o sizdən fərqli olaraq deyir ki, tələbat var. Təbii ki, tələbat var. Məsələn, mən sizə sual verirəm. Ölkədə kreditləşmə ilə bağlı durumu bilirsiniz də yəqin ki. Bəli, bəli, bəli. Yəni, çox aktual mövzudur. Bəli, və çox ciddi də nəticələrin görürük. Kreditlər qanunsuz əldə kreditlər alınır. Təyinatı üzrə istifadə olunmur həmin kreditlər. Burada kredit alınır nəyinsə, hansısa bir sahənin maliyyələşdirilməsi üçün, amma kreditlər hansısa xarici Dubaylara gedir. Bunların hamısını biz bu yaxın aylarda izlədik bu faktları, deyilmi? İndi mən sizə bir fakt deyim. İnzibati Xətalar Məcəlisinin 204-cü maddəsi, kreditin qanunsuz alınması və ya kreditin təyinatı üzrə istifadə edilməməsi. Cərməsi nə qədər olsa yaxşıdır? 100 manatdan 140 manata qədər. Bunun kreditli məbləğinə... Bu, aktual deyil bu mövzu. Kreditli məbləğinə aidiyyatı yoxdur yəni. Yəni, tamamilə. Tamamilə. Yəni, 100 manatdan 140 manata qədər. İndi belə çıxır ki, ya Vahid Əhmədov səhmi deyil, ya da ki, biz başqa ölkələrin qanunlarından danışırıq. İndi biz deyirik ki... Burada dayandıraq. Burada dayandıraq, mən təşəkkürümü bildirirəm gəldiyiniz üçün, hökumətə bir yolda biz göstərmiş olduq. Bax, kreditlərlə bağlı məsələ aktual mövzudur, buna da cərimələrlə bağlı buna da ehtiyac yaranıb. Ümid edirik ki, hökumət bu məsələyə də baxacaq, eyni zamanda Milli Məclisdə müzakirə çıxaracaq. Yəni ki, bunlarla bağlı, aktual olan bu mövzu ilə bağlı da cərimələr artırılacaq. Aktual burada işini yekunlaşdırır, növbət görüşləridir.